Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Humanitar Tədqiqatlar İctimai Birliyinin sədri Əvəz Həsənovdur. Əvəz bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Əvəz bəy, Angela Merkelin Bakıya olan səfəri zamanı görüşdüyü şəxslər sırasında siz də var idiniz. Görüşdə hansı məsələlər müzakirə olundu? Xanım kanslerin Bakıya səfəri müddətində əsasən vətəndaş cəmiyyətinin müxtəlif sferasında çalışan insanları dəvət eləmişdilər. Yəni görüşdə 5 nəfər adam iştirak edirdi, 5 vətəndaş cəmiyyətinin nümayəndəsi iştirak edirdi. Burada deməli insan hüquqları mövzusu ilə məşğul olan, korrupsiya və şəffaflıq problemi ilə məşğul olan bunlar ki, vətəndaş cəmiyyətinin nümayəndəsi vardı. Qadın hüquqları və necə də gənclərin sülh yaratma prosesi və bu siyasi proseslərlə iştirakını və eyni zamanda Dağlıq Qarabağ mövzusu ilə məşğul olan ekspert kimi yəni məni dəvət eləmişdilər həmin görüşə. Yenə də qeyd edeyim ki, yəni görüşdə hər bir iştirak edən şəxsin profilinə uyğun məsələlər müzakirə olundu. Yəni görüşdə jurnalistlərin, vəkillərin, siyasi məsələlər üzrə həbs olunan insanların, gənc fəalların, eləcə də demək olar ki, mülki işlər üzrə də hətta məhkəmə proseslərində haqqı pozulan insanların məsələləri Merkelin diqqətinə çatdırıldı. Eləcə deməli, siyasi fəaliyyətlə məşğul olan gənclərin qarşısında duran problemlər, onların hansı ehtiyacları və hansı demək olar ki, problemləri olduğu nəzərə çatdırılırdı. Ölkədə korrupsiyanın demək olar ki, səviyyəsi, korrupsiyanın Azərbaycanın iqtisadi inkişafına gətirdiyi ziyanlar barəsində söhbət açıldı. Azərbaycanda qadınların dövlət strukturlarında təmsil olunmasının faizi barəsində məlumat verildi və eləcə də gənclərin bu son zamanlar regional proyektlərə və sülh yaratma proyektlərində iştirakından toxunuldu. Eyni zamanda mən tərəfdən də Dağlıq Qarabağ məsələsi ilə bağlı həm Azərbaycanda baş verən son insid proseslər, həm Azərbaycanda ümumiyyətcə Avropa Birliyi və Avropa ölkələrindən, xüsusən ATƏT-in Minsk qrupundan gözləntiləri və eləcə də Avropa Birliyi ilə inteqrasiyadan gözləntilər və danışıqlar prosesində yeni tendensiyaları ki, baş verir, yeni vasitələrdən istifadə olunur, bu barədə demək ki, məlumat verildi. Bir çox ekspertlər bildirir ki, Azərbaycan hakimiyyəti qərblə müəyyən danışıqlara gedib. Qarabağ məsələsində qərbin rolunu görürsünüzmü? Yəni, Azərbaycan hökuməti, baxmayaraq ki, Azərbaycanda kifayət qədər Rusiya meyilli bir hava yaradılır. Ancaq Azərbaycan hökuməti kifayət qədər qərblə iqtisadi və son demək olar ki, illərdə bəlli olacaq ki, bəlli olur və eyni zamanda bundan sonra da bəlli olacaq ki, siyasi sahədə inteqrasiya edən bir dövlət hökumətdir. Azərbaycan hökuməti yaxşı başa düşür ki, onun bütün iqtisadi layihələri qərblə bağlıdır. Və ona görə qərblə hər hansı əməkdaşlıq və qərblə hər hansı demək olar ki, iqtisadi və siyasi sahədə əməkdaşlıq bu qaçılmazdır. Bu, yəni Azərbaycanın hakimiyyətinin seçimi ilə yanaşı, eyni zamanda təbii seçimdir. Çünki Azərbaycan öz neft sahəsində gəlirlərini qərbdən götürür və xam malın ixracı ilə bağlı bütün gəlirlər hamısı qərbdən gəlir. Ona görə qərb əməkdaşlıq burada qaçılmazdır və bunu Azərbaycan hökuməti şüurlu şəkildə də demək olar ki, başa düşürlər və bunu edirlər. Dağlıq Qarabağ məsələsində sualınızdan yəni belə çıxır ki, Dağlıq Qarabağ məsələsində Avropadan gözləntiləri çoxdur Azərbaycan hökumətinin. Xüsusən Azərbaycanın ərazi bütövlüyünün Avropanın rəsmlərinin, Avropa strukturlarının dilindən səslənməsi və ərazi bütövlüyünə hörmət olunması prinsiplərinin Azərbaycan üçün də eyni olması bu Avropadan əsas gözləntilərimizdən biridir. Bilirsiniz ki, xanım Merkel Gürcüstanda olanda orada Gürcüstanın ərazi bütövlüyü məsələsində birbaşa toxunmuşdu. Yəni eyni zamanda Ukrayna ilə və Azərbaycanı da eyniləşdirmişdi. Ancaq Gürcüstanın ərazi bütövlüyünü birbaşa vurğulamışdı. Yəni bizi də faktiki olaraq Ukrayna ilə eyniləşdirmişdi. Ona görə Azərbaycan hakim dairələri
Avropadan əsas gözləntilər ondan ibarətdir ki, onlar Dağlıq Qarabağ məsələsində ən azı ədalətli mövqədə olsunlar. Yəni, onlar Azərbaycan hökumətinin ədalətli mövqeyini başa düşsünlər. Bu, əsas gözləntidir. Budur, eyni zamanda Avropa Birliyi ilə inteqrasiya edir, mümkün olacaqsa, Azərbaycan faktiki olaraq bu münaqişənin həlli ilə bağlı danışıqlar prosesində moderasiya məsələsini də Avropa ölkələrinə daha çox etibar edir. Nəinki Rusiya və hətta MDB ölkələrindən olan gələcəkdə hansısa bir vasitəçilər olacaqsa. Vətəndaş cəmiyyətinin Azərbaycanda sıradan çıxarılma faktoru var. Xanım Merkel vətəndaş cəmiyyətinin nümayəndələri ilə görüşdü. Sizcə bu görüş vətəndaş cəmiyyətinə nə töhfə verə bilər? Bəllidir ki, son 4 ildə, artıq 4 ildir, son 4 ildə Azərbaycanda vətəndaş cəmiyyəti acınacaqlı bir duruma gəlib çatıb. Bunun müxtəlif obyektiv səbəbləri var. Yəni, burada Azərbaycan demək olar ki, mühitində vətəndaş cəmiyyətinin tam mənada işləməsi üçün hüquqi baza çox daralıb və Azərbaycana gələcək beynəlxalq yardım, qrant şəklində olan yardım faktiki olaraq vətəndaş cəmiyyəti üçün bağlıdır. Yalnız vətəndaş cəmiyyətinin müəyyən fərdləri individual qaydada belə bir Azərbaycana Azərbaycan vətəndaş cəmiyyətinə belə baskılardan sonra Azərbaycanda işləmək ümidi tamamilə azalıb. Və təbii ki, belə bir ərəfədə xanım Merkelin vətəndaş cəmiyyətinin nümayəndələri ilə görüşü bu bir ciddi bir məncə mesaj sayıla bilərdi. Baxmayaraq ki, görüş çox belə sakit idi, görüş barəsində ciddi məlumat yox idi, xüsusən Merkelin Azərbaycana səfəri ilə qabaq bu görüş barəsində bir ictimaiyyətə ətraflı məlumat verilmədi. Onun da müəyyən səbəbləri var idi, çünki Almanya hökuməti ola bilsin ki, tam əmin deyildi ki, Azərbaycan vətəndaş cəmiyyəti bu görüşdən nə qazanacaq. Və görüş zamanı biz bildirəndə ki, biz bu barədə informasiyanın verilməsinə maraqlıyıq. Çünki bu tək 5 nəfərin 5 vətəndaş cəmiyyəti təmsilçisinin Merkelin görüşü deyil. Biz eyni zamanda bununla göstərmək istəyirik ki, Almanya hökuməti vətəndaş cəmiyyətinə etinasız deyil. Və bu eyni zamanda Azərbaycana gələcəkdə beynəlxalq donorların, Avropadan olan donorların bir növ inamının artmasına atılan bir addım idi. Biz sadəcə bu görüşü belə ictimailəşdirməklə və bu görüş barəsində kifayət qədər Almanya mətbuatında yazılar getdi. Bundestagın öz demək olar ki, yaydığı videorolikdə bu görüş barəsində yəni ən azı bir neçə saniyə də olsa belə, çünki bir dəqiqəlik hazırlanan belə bir videorolik idi, orada bir neçə saniyə olsa da belə bu görüş barəsində məlumat getdi. Yəni, birdən-birə Almanya ictimaiyyəti, demək olar ki, vətəndaş cəmiyyətinin burada bir təsirli bir qüvvə olduğunu məncə bu videorolik vasitəsilə, xüsusən Merkelin səfəri vasitəsilə gördülər. Ona görə bundan sonra müəyyən bir dəyişikliyin olacağına əminik. Çünki Azərbaycan hökuməti də vətəndaş cəmiyyətinə olan bu cür münasibəti uzun müddət saxlaya bilməyəcək. Yəni, bunun bir həddi var və məncə o hədd yaxşılığa doğru gedəcək. Çünki Azərbaycan artıq Avropa Birliyi ilə o əməkdaşlıq prinsipləri sənədini imzalayıb və o əməkdaşlıq prinsipləri sənədinə uyğun olaraq Azərbaycan artıq daha yüksək demək olar ki, sənəd razılaşması üzərində işləməlidir və belə olan halda Azərbaycanda vətəndaş cəmiyyətini belə baskıda saxlamaq məncə çətin olacaq hökumət. Xanım Merkel səfəri zamanı siyasi məhbusların azad olunması barədə hansı mesajları verdi? Bilirik ki, İlqar Məmmədov
Merkelin səfəri öncəsi azadlığa buraxıldı, amma digər siyasi məhbuslarımız hələ də həbsdədir. Sizcə Azərbaycan hökuməti öz enerji qaynaqlarını işə salıb, Avropanı razı salaraq siyasi məhbus məsələsinin üzərindən ötə bilərmi? Ümumiyyətlə, görüş zaman siyasi məhbuslar məsələsinə mən deyim ki, əsas vurğu siyasi məhbuslar məsələsi deyildi. Çünki xanım Merkelin vaxtı çox az idi və bu hiss olunurdu ki, onu daha çox geopolitik yanaşma maraqlandırır. Eyni zamanda təbii ki, insan hüquqları mövzusu. Bu barədə məlumat verildi. Yəni, görüşdə iştirak edən kollegalarımız və biz hamımız çalışdıq ki, bu barədə heç olmasa öz 5 dəqiqəlik çıxışımızda, təqdimatımızda məlumat verək. Konkret adlar çəkildi təbii ki və ümumi məlumat verildi. Yəni, İlqar Məmmədovun həbsi təbii ki, gözəl bir addım idi. Həm də bizim üçün bir fərəhli bir prosesi də hadisə idi. Təbii ki, bu barədə çox az danışıldı. Və ümumiyyətcə, Azərbaycanda siyasi proseslərdə zərər çəkən gənclərin problemlərinə daha çox toxunuldu və gənclərin ümumiyyətlə Avropaya demək olar ki, immiqrasiyası məsələsi və bu siyasi fəaliyyətin məhdudlaşdırılmasının fəsadları barəsində məlumat verildi. Yəni, reaksiya xanım Merkel tərəfindən belə idi ki, biz Azərbaycanla bayaq qeyd elədiyim o əməkdaşlıq prinsipləri 4 bənddən ibarət bir sənəddir. Və onu biz imzalamışıq Avropa Birliyi və orada əsas prioritetlərdən biri də insan hüquqları sahəsidir. Yəni, heç kim fikirləşməsin ki, Avropa Birliyi, xüsusən Avropanın aparıcı dövləti olan Almanya, insan hüquqları məsələsində hansısa güzəşlərə gedəcək. Yəni, enerji, demək olar ki, təhlükəsizliyin təminatı ola bilsin ki, Azərbaycanla münasibətdə əsas xətlərdən biridir. Ancaq insan hüquqları, xüsusən yaxşı idarə etmə və korrupsiya ilə mübarizə bu Avropa Birliyi ölkələrinin və eyni zamanda yəni Almaniyanın Azərbaycana münasibətində əsas təməl prinsiplərindən biridir. Yəni əsas görüş zamanı verilən mesaj bu idi ki, biz heç vaxt həmin o Avropa Birliyinin təməl prinsiplərinə xilaf çıxmaq fikrində deyilik. İki əsir düşmüş şəxs Dilqən və Şahbazın vəziyyəti barədə danışıqlar nə yerdədir? Onlarla görüşmə imkanınız varmı və gələcəkdə hansı addımlar atmağı düşünürsünüz? Bu barədə müəyyən bir, demək ki, bizim addımlarımız keçən il olub. Bizim vaxtilə mənim çalışdığım beynəlxalq əsir və qüruplarla bağlı beynəlxalq işçi qrup yenidən öz fəaliyyətini demək ki, bu məsələdə bərpa eləyib və bizim həmsədrlər Yerevana və Xankəndinə səfər etmişdi keçən il. Bu barədə Azərbaycan hökuməti də məlumatlandırılmışdı və Azərbaycan hökuməti məlumatlı olduğu üçün yəni o insanlar ki, Dağlıq Qarabağa qanunsuz səfər edən insanlar siyasında deyil. Və Azərbaycan hökuməti də bu barədə bizə kifayət qədər bizlə açıq görüşlərimiz oldu və bizim nümayəndə heyəti Dağlıq Qarabağda səfər zamanı hər iki şəxslə görüşüblər. Onların ümumi vəziyyəti ilə maraqlanmışdılar və Ermənistan tərəfi ilə onların azad olunması ilə bağlı məsələləri müzakirə etmişdilər. Ola bilsin ki, bu ildə belə bir yəni səfər mümkün olsun. Ola bilsin ki, yenidən demək olar ki, həmin şəxslərlə görüş və eyni zamanda Ermənistan tərəfi, xüsusən bu məsələdə Dağlıq Qarabağın faktiki rəhbərliyinin nümayəndələri ilə görüşlər olsun və onların azad olunması üçün hansı şərtlər, hansı prinsiplər müzakirə olunacaq. Yəni, bu barədə qeyd edeyim ki, Azərbaycan hökuməti də kifayət qədər məlumatlıdır və Azərbaycan hökuməti bizlə bu məsələdə çox açıq məsləhətləşmə aparmışdır.
Vaxt ayırıb suallarımızı cavablandırdığı üçün sizə təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatının bugünkü qonağı Humanitar Tədqiqatlar İctimai Birliyinin sədri Əvəz Həsənov idi. Sağ olun, salamat qalın.